İşıq sayğacı, qaz sayğacı, su sayğacı, dəyərli izləyicilər, bütün kanalları olan bir otaqlı ev. 18 minlik bir ev satışa çıxartdıq. Ev harda yerləşir, dəyərli izləyicilər? Binə 218 nömrəli məktəbin arxa tərəfində. Məktəbə 200-300 metr məsafəsində. Dəyərli izləyicilər, rəylərdə artıq əski yazmayın. Evə biz cavabdeh ötürürük. Qiymətə biz cavabdeh ötürürük. Biz yalnız vasitəçi gəlmişik evi çəkməyə. Allah Taala bu evi arzusunda olanlara ev qismət eləsin. Bu evin arzusunda olanlar da var. Kimsə böyük evdə yaşayıb belə ev bəyənmirsə, öz şəxsi işidir. Allah hamısına ev qismət eləsin bu bayram günü. Ev yaşayışlı evdir, dəyərli izləyicilər. Bax gördüyünüz pimlütkası da var, əlavə şeyləri var, hər şey. Ehtiyat su çəni də vardı, dəyərli izləyicilər. Girən kimi, bax mətbəx, bax belə bir dənə mətbəx və bax görürsünüz kuxna mebeli, xaladenik zadı hər şey də var. Sanuzel sanitar qovşağının aksesuarları zadı. Dəyərli izləyicilər, bax bir dənə də beləçi bir dənə balaca xudmani otaq. İnterneti də var, Wi-Fi də var. Dəyərli izləyicilər, vacib olan dövrə vacib olan şeylərdən biri. Qiymət də ki 18 minə indi nə verirlər? Vallahi kirayədə qalmaqdansa gedib böyük evdə kirayə qalıb onsuz da sənin deyil. Belə bir evin də olsa şükür Allaha. Sağ ol.